Dil öyrənilməsi barədə ən çox gələn şikayətlərdən biri də budur ki, vaxtın idarə edilməsi. Yəni ki, əksər insanlar bu günləri şikayətlənirlər ki, ingilis dil öyrənmək vaxtım yoxdur. Yəni vaxtım olsaydı öyrənərdim. Düzdürmü yoldaşlar? Gəlin bunun nə qədər real bir argument olduğuna siz də baxın yoldaşlar. Bilirsiniz ki, mən İngilis dili öyrənilməsində self-study-nin tərəfdarıyam. Self-study nədir? Biz dedik ki, heç bir müəllimə müraciət eləmədən, sadəcə mentor dəstəyi ilə doğru proqram, doğru planlama və doğru nəzarət. Bax, bu üçünü birləşdirərək rahatlıqla İngilis dilini ana diliniz kimi öyrənə biləcəyiniz bir sistemdir. Dostlar, baxın, self-study-nin mən üstünlüklərindən çox danışmışam. Amma bu günləri metodiki yox, bir qədər qeyd etdiyimiz bu vaxtın idarə edilməsi tərəfinə yönəlsək, biz görərik ki, baxın, orta bir statistik insan götürək və onun bir gününə baxaq. Deyək ki, hər hansı bir işləyir bu adam. Təbii ki, hamı kimi indi dövlətin daxilində işlər 9-da başlayıb, 6-da, 7-də varsa bilmirəm, əsasən 6-da bitir. Bu insan səhər tezləndən durur misal üçün, ilk öncə hazırlaşır, səhər yeməyini yeri deyilmi? Ondan sonra artıq evdən çıxır, nəqliyyat vasitəsi ilə əksərimiz istifadə edir, avtobus ola bilər, şəxsi maşınlar ola bilər, bəlkə də bəziləriniz piyada gedirsiniz, işə çatırsınız, deyək ki, saat 9-dan 6-ya qədər işləyirsiniz, arada nahar fasiləsi var, sonra da 6-da eyni qayda çıxır, evə gəlirsiniz və s. Bax, əlavə bir dəyişiklik etmədən, yaxud bu yaşadığımız bu həyat tərzinə, nəsə bir yenilik gətirmədən belə, biz ingilis dilini bax, bu həyat tərzinə inteqrasiya edib yenidən, yenə də üzr istəyirəm, mükəmməl şəkildə mənimsəyə bilərik. Misal üçün, səhər mən durmuşam, hər birimiz hər halda ki, səhər yeməyi yeyirik, işte, düzdürmü? Səhər yeməyi yeyərkən, məsələn, çox hallarda internetdə oluruq, nəyəsə baxırıq, asırıq, qoşuruq, dinləyirik falan, düzdürmü? Deyək ki, mən 30 dəqiqə alıram bunu, çox demirəm. 30 dəqiqə misal üçün sən ingilis dilini dinləməsi eləyə bilərsən. Evdən çıxanda bayaq dediyim kimi şəxsi nəqliyyatlarınızda, hətta avtobusda bir olsun, mən xatırlayıram deyəcəm özüm misalından, saatlarla qulaq asırdım avtobusda. Nə bilim, kimisi 45 dəqiqə, kimisi 1 saat, kimisi saat yarım yol qət edirsiniz də, deyək ki, 1 saat götürək ortalama səhər. 1 saat işə getdiyiniz vaxt siz dinləmə eləyə bilərsiniz. Sonra işdə nahar fasiləsində misal üçün 1 saat vaxtınız olur da. Adətən başa düşürəm, yəni insan bir sosial varlıq istəyir, iş yoldaşları isə danışsın, paylaşsın, amma bizim məqsədlərimiz deyilən bir şey var. İnsan nəyisə əldə etmək üçün nəyisə qurban verməlidir. Bir müddət, biz demirik ki, ömür boyu sən belə eləyəcəksən, amma əminəm ki, bir müddət edəndən sonra zaten sonra həyat tərzinə dönüşəcək. Məsələn, mən də bu dəqiqə elədir. Yəni, həqiqətən deyirəm, insanlara danışanda da çalışıram dəqiq seçim, çünki vaxt itkisi olmasın mənim üçün də, ora sərf etdiyim vaxtı faydalı bir işlər görə bilərəm. Nahar fasiləsində demirəm bir saatin hamısını, ən azından yarım saatini, məsələn, yenə də yemək yeyə və yaxud da istirahat eləyən vaxtı dinləmə eləyə bilərsən, misal üçün. Toplamda elədim 2 saat. Axşam yenidən eyni şəkildə işdən evə qayıdacaqsan, 1 saat, bəzən tıxac olur, saat yarıma qədər bu çəkə bilər, bəzən 2 saat da çəkər, ortalama saat yarım götürək. Hətta 1 saat götürək, yaxşı, yəni ideal halı olsun. O elədim 3 saat. Və evdən evə də gələrkən sonradan artıq indi ola bilər ki, çıxıb parkda gezəcəksiniz, ne falan filan eləyəcəksiniz. Yarım saatdə orada istəsəniz əlavə edə bilərsiniz. Kimdənsə görə deyə bilər, yox, mənim ailə vaxtımda heç nə əlavə eləmək istəmirəm, olsun. 3 saat buyurun. Sizin hər gün heç əlavə, nə bilim, bir proqram salmadan, müəllim siyanı salmadan, kurs salmadan, özünüzü yormadan, yəni sadəcə olaraq həyatınıza müəyyən xırda bir cüzi bir dəyişikliklər edərək 3 saat hər gün ingilis dilində məşğul ola bilərsiniz. İndi baxın nəticəyə siz. 1 ay hər gün 3 saat, ayda 90 saat. 1 ilə vurduğumuz nə qədər olur yoldaşlar? 90 vurulsun 12 ay. Düzdürmü? 1000 saati keçdi. Biz də öncəki videolarda və canlı yayımlara sizə izah etdiyim kimi Cambridge şkalasına biz istinad edəsək görərik ki, bir insanın səlis ingilis dilində danışması üçün təxmini 600-800 saat arası düzgün metod olmaq şərti ilə, yəni dinləmə metodu olmaq şərti ilə, yəni çalışma etməsi lazımdır. Dinləməsi, danışması bu şəkildə praktika. Cəmi bir il ərzində artıq siz bu nailiyyətlərə sahib ola bilərsiniz yoldaşlar. Təbii ki, indi mən bunu da deməliyəm ki, ingilis dilində danışması bir ildən sonra o televizorlarda gördüyünüz ingilis şəklində siz ingilisə danışmayacaqsınız, biraz real baxmaq lazımdır. Amma bir il ərzində bax, dediyim qaydada işləyən insanın artıq demək olar ki, ingilisdən bağlı ciddi problemlər olmur. Ondan sonra da təbii ki, bir ömür boyu təkmilləşdirə biləcəksiniz. Mən belə baxıram vaxtın idarə edilməsinə. Yoxsa əlavə bir vaxt ayırım, həftənin 1, 3, 5, ancaq filan kursda olmalıyam, 6-dan 8 olmalıyam, bir gün ola bilər xəstələnərsən, bir gün ola bilər kefin olmaya bilər, bir gün ola bilər müəllimin kefi olmaya bilər, yağışı var, qarı var. Ona görə yoldaşlar, insanlar ona görə kurslara davamlı gedə bilmirlər ki, onların həyat tərzi deyil o. Əlavə edirlər, çatdırmırlar, yorulurlar, enerji bitir, ailə falan. Amma biz həyat tərzimizə uyğunlaşdırsaq, bunu özümüzlə hiss etmədən, necə deyələr, ruhunuzla incimədən bu prosesi uğurla tamamlamış olacaqsınız. Hər birinizə uğurlar olsun, sağ olun.